İslam Həmrəyli, Avropa oyunları və Dünya Kubokunun qızıl mükafatçısı Ayxan Tağzadəni sorğu-sual etdi. Taekwondoçumuz gündəlik həyatından və arzularından danışdı. Uzun gedir, fikirləşim də yəqin ki, siz əsiz. Mən bacarıram. PUBG oynamaq. Mənim evimdə var. Medallar. İngiliscə bildiyim 3 söz. Hi, how are you? Fine. Hansı dildə danışmaq istərdin? İngilis. Xanıma ondan ən gözəl kompliment. Çox qəşəngsən. Suyun altında neçə saniyə qala bilirsən? 45 saniyə. Sonuncu və xanımla necə tanış olmuşsan? Yardım edərəm. İnternetə qızla tanış olmuşsan? Olmuşam. İlk maşınım. Doğru. Mən yaşayıram. Yasamalda. Mənim menyumda yoxdur. Xaş. Mənim qarderobumda yoxdur. Başqa. Sonuncu və nə vaxt kino teatrdə olmuşsan? Bir ay əvvəl. Azərbaycan filmi idi gülməli. Həmişə mənimlə olan 3 əşya. Telefon, sumka, məşq lazımatlar. Atalar sözü. İgidalar adı qalar. Evin yasa nə xilas edərsən? Sənədlər, pulları. Özünü tanımış hesab edirsən. Belə də. Tanımış olmağına istifadə etmisən. Hə, polis saxlayanda demişəm, dumanlısam, belə-belə nailiyyətlər var. Sağ olsunlar, hörmət edirlər. Kimlə tanış olmaq istərdin? Adriana Lima ilə. İlk maaşın? 200 manat olub. Nə almışsan ilk maaşını? Evə vermişəm. Əsəbləşəndə sən? Qıraqdaşlara zərər vermirəm, özümə zərər verirəm. Səni sakitləşdirir. Təklik. Gizli istedadın. Futbol. Ən pis xasiyyətin. Məsuliyyətsizəm. Ən pis vərdişin. Tez küsürəm. Sənin playlistində ilk mahnı? Rauf Faik, Детство. Futbolçu olsaydın hansı klubda oynamaq istərdin? Xaricdə olsaydım Barcelona, Azərbaycanda olsaydım Neftçi. Baş məşqçiyə əsəbləşmisən? Bəli. Yorğunçuluq olanda məşqləri çox verir. Biz istirahət verəndə yenə məşq verir, ona görə əsəbləşirik. Sənə ən yaxşı hədiyyə? Saat. Nəyi yoxlamaq istərdin? Samaya sürməyi. Sonca Google-da axtarmışam. Maşın. Pulqabında nə qədər pul var? 200 manat. Jurnalistə əsəbləşmisən? Xeyr. Əsmər yoxsa sarışın? Əsmər. Boyun? 1.87. Çəkin? 72. Ayağın ölçüsü? 44. Kosmosa getsən özünə nə apararsan? Telefon. Orada set tut. Yemək, şəkil çəkərəm. Çörəyin qiymətini bilirsən? 40 qəpiyəlik. 8x7. Allah. 56. Hansı heyvan olmaq istərdin? Pələng. İnstagramda kim blok etmisən? Pis kommentariya yazanları, bir də bəzi dostlarım var. Dostlarım da, yəni adı dost kimi də onlar. Sevgilin görməsin deyə SMS-ləri silmisən? Olub. Facebookda dostluq göndərmişəm. Hacı Nurana. Təhsilin? Ali. Davadan qaçmışsan? Ha, təkləmişdilər. Döyülmüsən? Mən işdən baxdım, döyülməmişəm. İlk görüşdə aşıq olmuşsan? Yox. Haqqında eşitdiyin ən maraqlı yalan? Deyirlər, məsəl üçün, evləri var, maşınlar var, elə bir şey. Yoxdur. Yoxdur. WhatsApp-dan çox istifadə etdiyin smiley. Utancaq işarəsi. Neçə dənə evin var, Ayxan? Bir. Ən çox işlətdiyin söz? Tez gəl. Uzun müddətdir istəyirəm. Dünya çempion olmaq. Oteldən oğurlamışam. Dəsmal. Bir də şampun. Yalan danışmışam. Danışmışam. Paşıdan. Mən evdəkilər də yanlaşır. Evdən çıxanda deyirlər, haradasan 2 saata gözlədilər, hələ evdəyirdim, deyirəm, yoldayım. Sonuncu və kimdən üzr istəmişsən? Anamdan. Evə gec gəlmişdim. Like edib sonra geri almışsan? Gəlmişəm. Əlim dəymişdi. Palit eləmişdim. Başqasının adı ilə sosial şəbəkə açmışsan? Yox. Mənim yerimdə olsaydın, özünə hansı sual verərdin? Burdan sonra hara gedəcəksən? Ayxan, burdan sonra hara gedəcəksən? Əsgərdən dostum, gəl bununla görüşəcəm. Verdim sualların hamısını düzgün cavablandırmısan? Bəli. Təşəkkür edirəm. Siz sağ olun. Bugünlük bu qədər. İdmanda baş verən maraqlı hadisələrdən sizə Məhsən Bədnərman qızı danışdım. Hələlik.